budur ki, videomuza keçməzdən əvvəl kanalımıza abunə olmağı, bəyənməyi və bildiriş butonunu açıq saxlamağı unutmayın. Hər kəsə öncədən təşəkkür. Aparici Zaur Kamalın BBC koronavirus infeksiyasından dünyasını dəyişib. Məlumata görə hadisə bir neçə gün əvvəl baş verib. Virusa yoluxan xanım müalicə alsa da xilas etmək mümkün olmayıb. Qeyd edək ki, xəbəri aparıcı özü də təsdiqləyib. O, 5-də 5 proqramında virusa əvvəllər inanmadığını söyləyib, gərək insanın başına gəlsin ki, inansın deyə aparıcı söyləyib. İzlədiyiniz üçün təşəkkürlər.